Vəhdətin şəhrində seyran eylərəm. Mən səni cismimlə heyran eylərəm. Sirrim aləmdə pünhan eylərəm. Adəm həm həm insan eylərəm. Konfet arxasıca düşüb kinoya gələn insan peşmandırmı? 76 yaşın içindeyim, 60 ilin ancak kinoa xidmətdə keçirmişim. Atalar deyir, suqayın arxa bir də gələr və çörəyə çörək çevirmək lazımdır. Kinonun problemasını əgər həll eləmək istəyiriksə, kinoçuların öz əlini eləyək. Düzətin, şorbası olmur, sənə qurban olur. Dünya praktikasında heç bir dövlət kinoa pulu vermir, əksə kinoda milyonlar qazanırlar. Bəli. Sənətinizin dərvişi ola bildiniz? Yox.